Təkəri niyə Təkər Store-dan almalıyıq? Ekranlara yaxın əyləşin, çünki bu mağazadan məmnun ayrılmamaq mümkün deyil. 1. Qiymət. Qiymətlərimiz münasibdir və rəsmi distributor qiymətlərdir. Müqayisə aparmaq üçün saytımıza daxil olub qiymətlərimizlə tanış ola bilərsiniz. 2. Rahatlıq. Təkərlərinizi yeniləmək sizi narahat etmir. Mağazamızda sizin rahatlığınız üçün hər bir şey mövcuddur. Hətta ailənizlə gəlib təkərlərinizi yeniləyə bilərsiniz. Çay, kofe və meyvə kimi ikramlar sizin məmnuniyyətiniz üçündür. Rəsmi satış. Təkərlər rəsmi şəkildə satış çeki ilə təqdim olunur. ƏDV geri al aktivdir. Hər hansı bir problemlə üzləşsəz, peşəkar satış komandamız sizə köməklik göstərəcək. 4. Orijinal təkərlər. Biz yalnız orijinal və avtomobil istehsalçıları tərəfindən seçilən marka təkərlərin satışını gerçəkləşdiririk. Orijinal marka təkəri almaqla siz büdcənizə 2 və ya 3 qat qənaət edirsiniz. Düşünün ki, orijinal olmayan markalarla hər il problem yaşamaqdansa, orijinal markanı 3-4 il sürə bilərsiniz. 5. Parking. Bildiyiniz kimi dayanma durma qadağan olunan yerlərdə avtomobil saxladıqda kifayət qədər cərimə tətbiq olunur. Lakin bizim mağazamızın qarşısında eyni anda 6 avtomobilə xidmət göstərə biləcəyimiz geniş parking mövcuddur. 6. Zəmanət. Servisimizdə quraşdırılan bütün təkərlərə 40 min kilometr yazılı zəmanət veririk. Hər hansı defekt olduğu halda təkərlər dəyişdirilir və ya ödənişiniz geri qaytarılır.